qanadsız mələk də olarmış Allah. Bir qız tək gizlicə yaşarmış Allah. Dünyanın ən gözəl, ən məsum qızı sənin şah əsərin olarmış Allah. Gözəllik sayılan təbiət özü onun qarşısında donarmış Allah. Çiçəklər görəndə utandığından bu qızın önündə solarmış Allah. Dəysən xətrinə ceyran tək ürkər. Şeh düşər yanağa, boynunu bükər. İsməti, həyanı abrına bükər, üzünü nurunla boyarmış Allah. Şəki paxlavası, halvası varmış. Səfalı dağları, havası varmış. Xuraman ədalı, nazlısı varmış. Dinləsən hər sözün nübarmış Allah. Sən demə oğlumun bəxt ulduzuymuş. Sevgi yollarında səmt ulduzuymuş. Həyatı, sevinci, dadı, duzuymuş. Könlünün sultanı sayırmış Allah. Qəlb evinin günəşi ay olmuşsan. Oğlumun sevincdən payı olmuşsan. Ömrünün baharı, yayı olmuşsan. Sevgidən bir ömür doğarmış Allah. Sevdiyin gəlinlik bəzəyin olsun. Səadət sorağı, diləyin olsun. Ay qızım, ilahi köməyin olsun. Dualar ünvana çatarmış Allah. Qismətindir bu toyduğun mübarək. İsmətindir ağ örpəyin mübarək. Ülfətindir qədəmlərin mübarək. Sevinç də çoxalıb daşarmış Allah. Çiçəklərdir təbiətin gəlini. Sən də oldun bizim evin gəlini. Görəndə bəyin də tutub əlini, sevincdən gözlər də dolarmış Allah. Analıq bir dünya qismətin olsun. Baş tacın ömrünə qiymətin olsun. Mənə nəvələrim hədiyyə olsun. O günlər illərə dəyərmiş Allah. Dövlətdə öyərmiş hərə dəvəsin. Övladda sevərmiş hərə nəvəsin. Nənə tək görmədən hələ nəvəsin. Analar laylasın çalarmış Allah. Həqiqiyəm sevincimdən çağlayan. Dostla əhdi sədaqətlə bağlayan. Hər sözünü xuramanla dağlayan. İçimdə bir şair yaşarmış Allah. Yaşarmış Allah.